Bu kaos başlayandan sonra, küçe yürüyüşleri, etirazlar başlayandan sonra qərbdə düşünməyə başladılar ki, yaxşı, bu rejimə bir alternativ de olmalıdır. İran özündə alternativ yoxdur. Lider de yoxdur, hərəkat da yoxdur. Mümkün de deyil. Çünkü bu rejim o kadar qəddardır ki, lideri de tutup öldürəcək, hərəkatı da dağıtacak. Elə İslam inqilabında da bütün o inqilabda iştirak edən qüvvələrin hamısını başsız koydu. Özleri hakimiyyəti ələ keçirdiler. Ona göre lider de yoktu, hərəkatı xaotik devam edir. Ama qərbdə düşünürler ki, bu alternativ olmalıdır. Alternativi de xarici ölkələrdə axtarırlar. En belə deyək de, tanınmış alternativ qərbə göre bu Şah sülaləsidir, Pəhləvilərdir. Ki oğlu Rıza Məhəmməd illər boyu Amerika'da yaşayır. Bütün o atasının dəstəkçiləri ətrafında birləşib, atasının pulları da ondadır. Radioları var, internet saytları var, qəzetləri var. Yəni maliyyələri kifayət qədərdir. Və iki hadisə də baş verdi Pəhləvi ilə bağlı. Son zamanlar o fəallaşıb və Amerika sübut etməyə çalışır ki, İrandakı rejimə alternativ məhz budur. Vaşinqtonda bu günlərdə böyük bir forum da keçirdi. Və üstəgəl onu Münxenə, siz də qeyd etdiniz, Münxen Təhlükəsizlik Konferansına dəvət etdilər. Orada da kimlərlənsə yəqin görüş. Özünü alternativ kimi sırmağa çalışır və özünün dediyinə görə güya hakimiyyətə gəlmək istəyi yoxdur. Orada seçki keçirib keçid hökuməti yaratmaq istəyir ki, güya İran normal dünyəvi dövlətə keçir. Amma onun atasının siyasətini biz bilirik, oxumuşuq, görənlər də var. Atası indiki rejimdən də qəddar idi. Azərbaycanlılara qarşı, digər etnik qruplara qarşı. Yəni Güneyli fəallar Pəhləvin geri qayıtmasını istəmirlər. Başqa etnik qruplar da istəmir. Amma burada bir məqam da var. Məqam nədən ibarət? Biz nə qədər Pəhləvini tənqid etsək də, hər halda real gücdür. Maliyyəsi də var. Bu bir. Qərbdə qəbul olunur bu iki. Üstəgəl onu da deyim ki, İranın özündə də, məsələn, Tehranda mən müəyyən adamlarla o vaxt söhbət etmişdim. O Pəhləviyələrə qarşı bir nostalgiya da var. Məsələn, bəziləri deyir ki, ah, nə Şahın dövrü nə yaxşı idi, yaxşı yaşayırdı. Belə deyənlər də var. Yəni demək olmaz ki, Pəhləvinin İran özündə dayaqları yoxdur. Var, müəyyən qədər dayaqları var. Ona görə o öz ətrafında bu gücü formalaşdırmağa çalışır ki, Qərb onu alternativ kimi İrana sırısın və yeni rejim qoysun. Amma yenə də təkrar edəm, etnik qruplar, Azərbaycanlılar Pəhləviyə münasibəti mənfidir. Yeganə onun etnik qruplar arasında dəstəkçiləri Kürdlər arasındadır. Elə Vaşinqtondakı forumda da Kürd siyasi təmsilçiləri qatılmışdır. Güneyli fəallardan heç kim qatılmamışdır. Onun o toplantılar, onunla heç təmas da yoxdur. Çünki bilirlər, yəni atası hansı, babası, atası hansı Azərbaycanlılara qarşı hansı vəhşiliklə etdi. Məsələn, 45-ci ildə Güney Azərbaycanlıların özləri dövlət yaratmışlar İran ərazisində. Sonra Sovet qoşunları çıxandan sonra həmin o Şahın baş kəsənləri girdilər Təbrizə, Ərdəbilə, soyqırımlar törətdilər. Azərbaycanlı fəallar asdılar, öldürdülər, işgəncə verdilər. Bunları biz heç zaman unutmamışıq, unutmayacağıq. Ona görə Pəhləvi rejiminə münasibətimiz bəlli, amma yenə də təkrar edirəm, onu dəftərdən silmək də olmaz ki, o barədə ki, müəyyən qədər gücü var, maliyyəsi var, Qərbdə onu müxtəlif toplantılara çağırır. İranda da müəyyən dayaqları var ki, Şah rejiminin nostalgiyası ilə yaşayanlar Tehranın özündə də az deyil. Amma indi İranı götürsək, İranda indi etirazlar davam edir. İranın iqtisadi vəziyyəti yaxşı deyil, amma hələ ki davam edir. İran rejimini yıxmaq da asan da olmayacaq. Çünki rejimin İslam keşikçiləri korpusu var ki, rejimi qoruyur. Amma vəziyyət son dərəcə gərginləşsə, mümkündür ki, İslam keşikçiləri korpusu da bölünsün. Suriyada necə ki, ordu parçalandığı kimi. O zaman İran ordusunda olan Azərbaycanlı generallar arasında da mənə elə gəlir ki, Güney Azərbaycanın müstəqilliyi və ya muxtariyyət ideyasına dəstək verənlər tapılacaq.